Ermənistan Müdafiye Nazirliği az önce Ermənistan-Azərbaycan sərhəddində silahlı qarşıdurma olduğu ilə bağlı məlumatlar yayıb. Məlumatda qeyd olunur ki, Azərbaycan Silahlı Qüvvələri bugün saat 14:20 radələrində Vardanis Basarkeçər rayonunun Verin Şorza, Yuxarı Şorza kəndi istiqamətində Ermənistan ordusunun mövqelərini atəşə tutub. Qeyd edək ki, Ermənistan Müdafiye Nazirliyi atışma nəticəsində 32 yaşlı kiçik çavuş Xurşudiyanın ölümcül yaralandığını da bildirib. Azərbaycan tərəfi hələ ki bununla bağlı açıqlama verməyib.